qardaşlarımızın qarşısında bilirsiniz bu yaxşı adət ənənəmizdir ki institutu 93 ildən sonra 20 ildən sonra 40 ildən sonra yığılırsanız belə mənə öz təəssüratımı deyir. Məsələn bu institut mənim üçün çox şey kəsdir. Mən bu institutu düzdür sizdən 5-6 il yaş sonra girmişəm amma institutu belə vicdanla namusla qutarmışam, oxumuşam, uşaqlar bilirlər. Bütün mənim kolleginə də, özüm profesor kolleginə də, mən hörmətim var. Hamında adı ameliyyatdan qutarmışlar. Mənim de onlar şu yol yaşı yoktur. O zanafan yardım bir şey var ki, şükür olsun Kudaya, mənə kıymadığımın başından getdi daha, mənə kıymadığımın. Hamınıza can sağlığı, işinize mehkem olun. Korkmayın.